istiqamətə, falan istiqamətə. Deməli, o, elə oldu ki, o tank yəni yerin dəyişdi, keçdi, getdi. Orada inanın ki, onun o ürəyi yerindən çıxa-çıxa o kəlmələr ki, vardı orada. Yəni, o kəlmələr hələ də mənim qulağımda səslənir ki, yəni, keçirmək olmazdı, belə bir şansı əldən vermək olmazdı. Yəni, bizim belə bir qəhrəman, həqiqətən də qəhrəman xanımlar, qəhrəman qadınlar, mən xanımlar, qadınlar demək olmur bunlara, həqiqətən də. Çünki bunlar kişi qeyrətli Azərbaycan qadınları olublar. Yəni, indi də hal-hazırda mövcuddur elə xanımlar, elə qadınlar. Sadəcə olaraq məqam, hər kəsin məqamı var. O məqam düşdükdə hər kəs öz üzərinə düşən o qəhrəmanlığı yerinə yetirir. Yəni, Gülbar haqqında deyiləsi sözlərimiz çoxdur. Və bizim bunlar fəxarət yerimizdir, qürur yerimizdir. Biz həqiqətən də fəxr edirik ki, məhz belə bir insanlarla çiyin-çiyinə o döyüş mövqelərində olmuşuq. Bu günləri onlar haqq dünyasındadır. Biz yalançı dünyada hələ ki yaşayırıq, əgər buna yaşamaq demək olarsa. Çünki bizim alnımız açıq deyil. Bu yüzlərlə şəhidlərin qarşısında bizim alnımız açıq.